Bakının Səbəli rayonunun Bayıl qəsəbəsində yenidən sürüşmə baş verib. Yerli sakinlər ərazidə yerləşən 3-4 evin uçduğunu bildirirlər. Hadisə yerinə təcili tibbi yardım xidmətinin və hüquq mühafizə orqanlarının əməkdaşları cəlb edilib. Milli Məclisin deputatı Agir Naxçıvanlı boşanmış gəncləri dözümlü olmamaqda qınayıb. Stat uşaqlara dövlətin baxmasını tələb edirlər. Dövlət sifariş vermişdi ki, 3 uşaq dünyaya gətirəsən. Əvvəllər belə şeylər olmayıb. Müharibə dövründə 18-19 yaşında dul qadınlarımız olub. Uşaqlarını tək başına böyüdüblər. Qaraciyər xəstəliklərindən əziyyət çəkənlər və onların yaxınları Səhiyyə Nazirliyinin qarşısında toplaşıblar. Onların istəyi dərmanların pulsuz verilməsidir. Vətəndaşlar deyirlər ki, dərmanların qiyməti çox bahadır. Üstəlik tapa bilmirlər. Rusiya prezidenti Vladimir Putin ilhaq olunmuş Krım yarımadasında yeni tikilmiş körpünü açıb, yolda yük maşını sürüb. Putin Krımı Ukraynanın Moskva pərəst prezidenti Viktor Yanukovic küçə nümayişləri nəticəsində devrilənən və Rusiyaya qaçandan sonra ilhaq edib.